Hörmətli izləyicilərimiz, Universal Anlar, Sarayın Ev Halkı Satqı kanalından hər kəsi salamlayırıq. Saray qəsəbəsində gözəl bir həyət evindən, 6 sotun içində, Kupçalı, kəndin mərkəzində, məktəbin yanı, marşrutun yanı, yəni belə bir həyət evi qaçmaz. Yəni, qədrim bilin belə bir həyət evinin, belə bir baxçası var. Burada üzüm görürsünüz, qəşəyə, üzüm çarzarı düzəldirib qəşəyə. Ay, bura kənd həyatıdır, bura başqa aləmdir. Yəni bilən bilir köhnə saraydır bura. Vay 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 vay. Va va va. Yavaş. Bunu yavaş yavaş meyin. La gəl gəl gəl. Martalı meşə kimi deyir bura. Bax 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 bax. Lap. Sağ baxın maşallah. Həyat deyimsə həyat. İnansız bir dənə gözəl havası var, yağışda yağır, vallı bir gözəl torpağın qoxusu gəlir. Başqa ağrəmdir dər. Bir dənə şeyə gözləmədim, bax burada da ağac var. Burada gözləyə təkiblər. Burada badam ağacı var. Badam ağacı, yunar ağacı, ərik ağacı. Bir dənə əncil ağacı burada. Bu dənə fındıq açıblar, hələ böyüməyib. İndi vallı kesin görək, bağca ilə yenə tanış olmağa. Buranı ayırıblar setqi ilə, həyət evində ziyadə bir dəməkdir. Deməli, həyət evini ayırıblar ki, setqi ilə, toyuqlar bu tərəfə çıxsın. Burada da bir ağacları var, əncil ağacı burada. Nar ağaclarına baxa bilərik, maşallah. Bunlar köhnə narlardandır, kəsa kimi olur. Bunlara xəstəlik zadda düşmür, bilən bilir, kəsa kimi olur. Bir dənəsi yarım kilo gəlir bəlkə də. Bir dənə belə bir tut ağacı burada var, kölgəliyi var. Yəni, baxa bilərik, toyuqu yüzəsi, belə bir qardaş ki, mən burada hindi tutmuşam. Prosto söktüm bir tezəsini tikim, köynə tutuldu tikim. Həyət evidir də, indi toyuq yüzə baxa bilərsiniz də, yəni. Bizə zəhmət olmasa, gəl buradan göstərək. Toyuqlarla çəkcəyə baxayım. Kənd həyatı, gözəl bir həyat. Belə bir ev, sotuna görə, yerləşmə yerinə görə, qiymətlərə normal verilir. Hələ razılaşma da var. Qardaş ki, buranı sökmüşəm, taxtasız adı da var, orada qeyd elədim, göstərdim. Burada da bir böyük bir toyuq inmə olacaq, yəni həyətdə toyuqları ayrıca qapılar da atacağım, yəni hər bir şeyi fikirləşib. Yəni, bir sözdən əlamat. Burada badam ağacıdır, ziyar, badamı çək. Maşallah badama baxa bilərsiniz, badama baxın. Bədən saxla. Badama baxın maşallah, buna bax. Bəh, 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 badam düzdürsə badam. Düzdür, hələ badam çox tam deyilir, əlalı. Baxçalı həyətdir. Evi hələ sizə deməm, evdə gəz-gəz bitmir. 6 sot torbağın içində qubçalı ev. Ne dərisin ki? Maşallah, tuta baxın. Yine baba gəlir. Qonaqla. Burada bir dənə yaşıllıq var. Maşallah, tuz qonaqlarınızı qəbul edirsiniz burada. Əla bir variantdır. Gəlin görək. Yəni, qeyd edirəm, bir şey fikir verdinizsə, maşallah ağacın altı yaşıllıqdır da. Burada yəni xurma ağacı var, burada qeyd eləmədim. Xurma ağacı var. Həyət evində nəyə qeyd eləyərlər? Ağacı qeyd eləyərlər də, yaşıllığına görə. Toyuq incisi var, yəni təsərrüfatla da məşğul ola bilərsiniz. Çox səliqəli, səhmanlı həyətdir. Biz həyətlərə gedirik də, çox səliqəsizdir. Amma burada hər şeyin öz yeri var. Bağı ayırıblar, ağac əkilən yer başlıyor. Burada indi də İnşallah Allah alana da satana da xeyir versin. Bax, evin arxa qapısından bahçəyə giriş var. İndi evlə tanış olmağa keçirik. Yəni, universal amlaç olaraq bizdə yalan yoxdur. Nə var onu deyirik həmişə. Kombi yoxdur, İran peçidir. 2 dənə evdə İran peçi var, Allah hamısını qeyd edirik. Universal amlaç o deməkdir ki, yəni sizin əmlaçınızdır. İnşallah keçirik. Buna bir növbət otaqdır. Buna otaqlar içində ən zəif otaq demək olar, yəni təmiri orta səviyyədədir, amma burada müəyyən işlər görülüb, indi açıqlarında müəyyən işlər qalıb. Qapı da ki, normal qapıdır, baxala qapıdır. Keçik növbəti otaq var tanış olmağa. Daimi yaşanılan ev, burada bir yataq otaqdır, baxa bilərik. Burada bir yataq otaqdır, tam təmirli, hər bir şey qaydasındadır, fikir verə bilərsiniz, hər bir şey qaydasındadır. Keçik növbəti bir otağa. Gəl ziyar. Kaledon yoxsa, kaledon elmini, hər şey öyrənsiz elmini deyil.
Bir de telefon xətti də var, qeyd edirəm. Baxın, fibr optik xətt. İnternet xətti var, qardaş dediyinə görə qeyd elədik. İnternet xətti var. Növbəti yoxuna girib. Vay Allah, sağ ol, bura. Kifayət qədər genişdir. Yəni, baxa bilərik özünə. Dizayn internet, interyer əladır. Tavan hündürlüyü yaxşıdır. Tavan hündürlüyü yaxşıdır. Burada zaldır. Zalın da içində bir yana otaq var. Hamısı da qoşa daşla dikilir. Qeyd edirəm. Yəni köhnə tikililərdən də müəyyən artırmalar da olub. Yəni belə bir şey sarayda yox. Həqiqət deyirəm. Vay, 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 vay. Baxa bilərik. Normaldır, qəşəngdir. Hamısı səliqəsi, səhmanı, hər bir şey qaydasındadır. Qeyd edirəm. Hər bir şey işığı söndürmədi. Bir dəqiqə işığı söndürür. Qiymətə görə münasib bir qiymətə verilir. Şunun da söndürdüyü buna. Gəl. Gəl Ziya. Biraz Ziya zəhmət olmuş oradan gözlə. Oradan biz çıxdıq bir yalara. Yəni çıxış oradandır. Biraz zəhmət olmuş oradan təkəyiz Ziya. Zəhmət olmuş. Yəni evin giriş tərəfi bu tərəfdəndir. Bu həyat, bu evi alan nə qiymət alır arasına? Ümumiyyətlə uducaq. Çünki belə bir tikilisi olan, torpağı olan, kəndin mərkəzi yerində belə bir şey yoxdur. Yadınızda saxlayın, qeyd edirəm. Mərkəzi yerdə, yəni 600 metrdədir. Belə bir həyətdə sanzel var, yəni baxa bilərik. Yaz ya, bax burada sanzeldir, çox səliqəli, səhmanlıdır. Suyu da gəlir. Bax burada pitmin ütkası, ünütazı, kafeli, metlağı, hər bir şey qaydasındadır, qeyd edirəm. İnşallah, şunları söndürək. Deməli bir şey gəlir. Baxın, burada bura maşın evə buradan da giriş qeyd edirəm. Evə buradan da giriş odunlara baxa bilərsiniz. Qəşəng odun perspektivası kənd həyatı müəyyən bir otağa ayrılır. Odun da var. Gördünüz, yəni kənd həyatı təşkil olar. Samavar burada. Dəmləyirsiniz, çayınızı içirsiniz. Gözəl bir məkan. Hələ burada biz tam evi gəzib qurtarmamışıq. Bir dənə xoşlandığım bir şey oldu bu evdə. Onu da qeyd edəcəm. Gəl zəhmət olsa Ziya. Gəl. Buradan podvalı da böyük. Mən yəni belə bir podvalı gördüm ki. Gəl görürüz ya. O, podvala baxa bilərik. Podvalda adım gəzir. Nə var? Qonşalı podvalda var. Buradan otaqlara da yol var. Belə baxa bilərik. Allah Allah. 2 dənə podvalı. Lazımsız əşyaları bura yığmaq üçün. Buradakı koridor var. Onun qapısını açıq. Çox vaxtımızı almayam. Yəni, özləcə istəşkil olunub. Qəşəngdir, yəni pol. İstəşkil olunub. Bu atmağın qalınlığı var, köhnə atmalardandır. Yəni bu enliyidə bəlkə atmağını indi geri tapa bilsən belə. Bəlkə 1 metrəsində 10 manatına 10 manata verəm. İnşallah çıxar yuxarı. Mən hələ belə həyət evi görməmişəm, sizə əmin eləyirəm. Belə bir həyət evi görməmişəm. Burada 2 ailə çox rahatlıqla qala bilər də. Yəni 2 qardaş, 2 oğul. Universal əmlak olaraq sizə elə bir evlə təqdim edirəm. Bu evin qiyməti yoxdur sizə deyirəm. Tikilinin heç qiymətini hesablasan bu qiymətlə. İnşallah ağla ilə işlənib kürsüyə də baxa bilərik. Çıxırıq. Belə bir həyəti var. Belə bir ağla ilə işlənib bura. Vallahi dəyər. Bağçası var, bağı var, hər bir şey var. İnşallah indi keçəcəyik yerlə tanış olmağa. İnşallah Allah alana da satana da xeyir versin. Belə evdə inşallah. İnşallah halal bir adama qismət olsun. Yəni halal bir adama, halalsız mühüm bir şeydir. Yəni sonradan tapırlar, öyrənirlər, gəlir alırlar. Yəni bana haqqımız haram olsun. Yəni düzgünü olsun, qardaş. Belə mən təqdim edirəm. Gəlin məndən alın inşallah. Keçirik bir otağa, biraz aldı. Vav, vav, vav. Zala baxın, zala baxın. Zal qəşəngdir. Zal qəşəngdir. Gözəl bir zal var bura, maşallah. Dəmiri əla bir səviyyədədir. İran peçi öz qaydasında. Yalan yoxdur. İran peçidir, İran peçidir. Yalandan demirəm, kombi var yoxsa yoxdur. Elə nədir, kombi var. İran peçi var, yalandır. Ömrü bir gün olur, iki gün olur. Nəyi var, onu deyirik biz. Aloylar altıqlar öz qaydasında, üstü öz qaydasında. Bəlkə bu üstü 300 manat qiyməti var. İndi özünüz bilirsiniz ki, material bahadır. Yəni evi bu qiymətə tikib başa gətmək olmur. Pol görürsünüz. Qəşəng klassikalı laqdır deyəsən bu. Yox, klassikalı qeydir. Qəşəng klassikalıdır. Yəni təmizdir, səliqəlidir.
Qapıları qaydasındadır inşallah. Ümumi qapılarına fikir verdim. Taxta qapılardır. İndi belə qapılar yoxdur. Burada bir yatağı qeydirəm. Baxa bilərik. Çox səliqəli, çox təmiz. Yəni qeyd edirəm. Yəni mən belə bir şey görməmişəm. Yəni görmüşəm 6 sotun içində, 6 sotun içində yurd alırsınız. Bura yurddur. Yəni bu qiymətə deyə bu yataq otağının kvadratı hardasa 35-36 kvadrata yaxın olar, iri bir otaqdır. Üstü seçiminə qədər hamısı zövqlüdür burada. Yəni burada biz zövqsüz bir şey tapa bilməzsiniz. Qeyd edirəm. Zövqsüz bir şey tapa bilməzsiniz. Yəni 2 dənə otaqla tanış olduq. Yataq otağı, deməli, zal. İnşallah keçirik mətbəxlə danışmağa. Burada yəni deyirəm, yəni 2 ailə mənim fikrimcə çox rahatlıqla qalır. 2 ailəli istəyənlər var, evin satıb almaq istəyənlər. Yəni bunlar üçün çox münasib bir variantdır. Yəni bu qiymətinə görə də münasibdir. Buradakı mətbəxlə inşallah keçirik mətbəxlə tanış oluruq. Vallah, mətbəx mebeli öz qaydasında. Baxa bilərik, mətbəx mebeli öz qaydasında. Pəncərəsi var burada, qəşəng bir həyət açılır. Kənd həyatı da vallahi yəni təmiz, səliqəli. Naharınız da burada eləyə bilərsiniz. Vallahi hər bir şeyinə qədər gözəl, səliqəli. Yəni hər bir şeyi üstünə qədər bax görürsüz, hər bir şey qaydasındadır. İkinci mərtəbədə sanuzel də var, qeyd edirəm. Yəni ziyadə zəhmət olmasa seçə bilərsən. Sanuzel qaydasındadır. Va, yaxşıdır. Qeyd edirəm, yaxşıdır. Sanzilə baxa bilərik. Buranın bitmini tıqasızadır. Hər bir şey ayrıdır. Yəni, burada qalan ailəni, yəni iki ailə rahatlıqla qala bilər. O biri ailə ilə, yəni müəyyən şeyləri hər şeyə ayrı olacaq. Yəni, iki ailə üçün ideal bir şeydir. İnşallah keçək evin bir iki dənə şey qaldı. Onu da həyətdə qeyd edeyim. Bax, həyət evini əvəz edilməzi nədir? Qeyd edirəm. Həyət evini əvəz edilməzi nədir? Bax, burada samavar keçək bir dənə, bax burda belə bir yer nədir ki? Vallahi, şey bir baxım, variantdır. Yəni ev yəsi deyim, mən bura konkret pul qoymuşam da. Yəni baxa bilərsiniz, səliqəli, səhmanlı. Bax, yəni yayda burada oturub dura bilərsiniz, maşallah. Yəni yer samovar. Şey, nə deyim, termos çayı. Termos çayı əvəz edilməzdir. Yəni kənd yerlərini çox istəyirlər burada. Mətbəx mebelini qardaş dedilər, bir yaxında yığılmışıq, 2-3 il olar. Burada qoşa daşlandır. Burada hər şey qoşa daşlandır, köhnə kilidir. Yəni burada metlağı zadı vurulub. Yayda burada oturub dururlar, yəni dedilər. Qonaq zad da gələndə biz burada yəni çox pişirmizi, yəni mətbəx ayı şeylərin çoxunu burada eləyirik. Mürəbbə bağlamaq var, indi xanımlar bilər, çox işləri burada eləyirlər. Bu evdə bir dənə sürpriz qaldı. Sürpriz, diqqətlə sona qədər baxın. Bir dənə sürpriz gəlir, gəlin gələk ona da tanış olaq. Burada bir dənə obyekt var, qəşəng. Bax, dəmir rəşatqalarına, plastik pəncərələrinə qədər hər bir şey qaydasındadır. Bu ev alançın plusdur, yəni şəhər adamları belə bir şey istəyir. Gəlin görək. 30 kvadrat obyekti, belə bir baxarsınız. Bir market kimi işlədə bilərsiniz, yəni işləy yoldur. Məşlər yoldur, yəni məşlərdən sən uşaq azadır, burada hamısı keçir. Burdan bir şey qeyd edirəm, burdan bir dənə otaq. Gələcəyini içəriyə artıra bilərsiniz. Yəni, biyatçı azamı var. Bir dənə otaq, obyektin sklatını da olur, eləyə bilərsiniz. Valla, yəni, bir dənə cəyə zəhmət olunca keç o tərəfə. İndi burada indi bəzi lazımsız əşyaları yığıblar. Əvvəl market kimi istifadə olunur. Yenə də market kimi kimsə alsa, yəni şəxsi öz evinin yanına, yəni qapı açar öz həyətinə rahatlıqla buradan istifadə eləyər. İnşallah, real alıcılar büyüsün zəng eləsin, qiymətlər razılaşma olacaq.